Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda bahalaşma bu məhsulların qiyməti artdı, ümumi bahalaşma parçaların qiymətinə də təsirsiz ötüşməyib. Satıcılar deyir ki, son 6 ayda parçaların qiymətində böyük həcmdə artım müşahidə olunub. Bu isə alıcıların sayının azalmasına səbəb olub. Parça bazarında qiymətlərdə artım təxminən 70% edəkdir. Satıcılar deyir ki, buna təsir göstərən amillər əsasən ümumi bahalaşmadır. Kargo qiymətlərində artım alıcıların sayının azalması bu bazarda ümumi vəziyyəti çətinləşdirir. Satıcı deyir ki, parçanın metrəsinin qiyməti yerli maldırsa 4.50 qəpik, Çin maldırsa 3 manat, yox əgər Türk maldırsa 7 manata təklif olunur. Bahalaşma alıcıların sayına mənfi təsir göstərir. Keyfiyyət baxımında bazarda Türk malına tələbat daha çoxdur.